Bir tane tacir var idi. Çok çok xəsis idi. Pul var, her şey var, tacirdi, milyoner adamdı. Gelirdi qəssab dükkanının yanına, qəssabdan ət almağa. Heç vaxt 1 kilo da heç ət almırdı. 300 gram, 400 gram, 500 gram bir dəfə bişirməliydi. Onu da bir təhər bir cür. Bəli deyir, ən bahalı maşınında bu tacir gəldi, yenə bir günlərin birində işdən qayıdanda qəssabın yanına girdi içəri, bu ətin yaxşı yerinə yarım kilo mənə ver. Geyimindən, bunun bu maşınından biri də bu. Belə bunu alırdı, gördü bir nəfər gəldi, sahada bizim dildə deyək ki, belə bu sovet maşınından. Bir dənə adı lap belə sahada bir taksi sürən adam. Gəldi, girdi içəri, salamun aleykum, aleykum assalam. Ya da bu ətin bu hissəsindən 2 kilo oradan verir, 3 kilo oradan verir. Nə bilim, bunun nə bilim, bu antrikot yerindən falan qədər verir. Bu qalır, baxır, buna da bir gördü, 5-6 kilo. Baxır özünə, baxır maşınına, yəni mənim işimə, bunun geyiminə, bunun aldığı, bu nə eləmək, toy eləyir bu. Bu əti alıb çıxır gedəndə sual verir ki, bu kişi kim idi? Bir böyük adı bir də. Nə işlə məşğuldur? Dedim, mən tacirəm də. Dedim, nə tacir? Heç bir şey. Tacir zəbdir bu. Nə ilə məşğuldur bu? Dedim, heç bir şeylə. Bəxti gətirib. Nə də bəxti gətirib? Dedim, adı kasıb bir dənə adam idi. Bizim məhəlləmizdə filan tacir var idi. Bəs sən tacirsən, tanıyarsan. Dedim, hə, tanıyıram. O tacir öləndən sonra onun arvadı ilə evlənib. Bütün malın mülkü kesib buna. İyir, isir, dağıdır, kef eləyir. Deyir, nə? Elə bir yatmış soyar. Nə? Deyir, sən saxla, o yarım kilonu qoy kənara. 3 kilo oradan ver, 5 kilo oradan ver. Nə bilir, bir 10 kilo ət alır, sürüyə-sürüyə gəlir, kisir, gəlir. Arvad da belə şey görmüyor bir baxı. Qapını asan kimi görür, kişi bir də qoyun gətirib elə. Məsələn, belə ət çox gətirib. Deyir, nə xəbər? Deyir, arvad, sual vermə. Nə qədər, məsələn deyirəm, şərt edirəm, 10-16 sürəm bizim evə gəlməyib, yiyək özünüz qutaraq bunu.